Oturun. Boynumuza 12. 1932 yıldan gizli əksinqilabi millətçi təşkilatın üzvü olmuşsunuz. Sovet hökumətinə qarşı ideoloji təbliğat iş aparmışsınız. 1920-ci ildə isə Qızıl Orduya qarşı döyüşənlərdən olmuşsunuz. Atanızın ticarətlə məşğul olduğunu partiyadan gizlətmişsiniz. Yalandır. Müstəntiqin şər böhtan dolu ittihamları ard-arda səslənir, bayırdasa şaxta qılınc da kəsirdi. 1937-ci ilin qışı idi. Azərbaycanda Sovet hökuməti qurulduqdan sonra həyata keçirilən yeni iqtisadi siyasət və aqrar islahatlar, yaranan sinfi mübarizə problemi Respublikamızın ictimai və mədəni mühitinə çox böyük zərbə vurdu. Sovet dövrü tarixində baş verən faciələrin əsas səbəbkarı kimi rejim deyil, rəhbərlikdə olan şəxslər günahlandırıldı. Həmin dövrdə Azərbaycanda da el arasında tanınan, xalq içində hörmət-izzət sahibi olan ziyalılar, yazıçılar, şairlər, alimlər və başqaları müxtəlif bəhanələr gətirilərək uzaq Sibirə sürgün edilib, güllələniblər. Cənub bölgəsində xalq arasında sayılıb seçilən, vaxtilə Lənkəran rayon partiya komitəsinin birinci katibi işləyən Böyüyağa Mirsalayev də belə insanlardan biri idi. Böyüyağa mənim atamın doğmaca bibisi oğludur. 1893-cü ildə Lerik rayonu Rəzgiv kəndində, o vaxt bu rayon adı yoxdur, bilirsiniz, Rəzgiv kəndində anadan olub. Onun deməli atası üç qardaş idilər. Babadan sonra Mirəbülfəd, Mirəbülfəddən sonra Mirdamad, üç qardaşlar. Onun anası xanım arvad olub, ağıllı arvad olub. Mirəbülfəd özü də çox sayıq, çox ayıq kişi olub. O vaxt hələ sərhədçilərlə oturub durarmış, rus dilində danışarmış o vaxt. O dövrdə rayonda dolanışıq ağır olduğu üçün Böyüyağa Mirsalayevin atası Mirəbülfəd kişi ailəsi ilə birgə Bakıya köçür. Neft mədənlərində işləyir. Sabunçu qəsəbə məktəbində təhsil almağa başlayan Böyüyağa burada cəmi 3 il oxuya bilir. Gənc yaşlarında ehtiyacın qara caynaqları onu məktəbdən qoparıb neft mədənlərinə atır. Beləliklə, ailənin iqtisadi vəziyyətini yaxşılaşdırmaq üçün Böyüyağa işləmək məcburiyyətində qalır. Sonra elə olur ki, bunun ata-anası gəlir kəndə, o özü qoşulur fəhlə hərəkətinə o vaxtı. Fəhlə hərəkətinə qoşulur və beləliklə də bu bağlanır inqilabi hərəkətə. Hələ yeni 70 yaşlarında o, ölkədə baş verən ictimai-siyasi münasibətlərlə bağlı öz fikir və düşüncələrini ifadə etməkdən çəkinmir və iş yoldaşları arasında böyük rəğbət qazanır. 1920-ci ildə partiyaya qəbul olunur və bunu göndərirlər Lənkərana o vaxtı, deməli, Lənkəranda inqilabi hərəkətə köməkli eləsin. Sonra bir az keçir, partiyaya keçəndən sonra bu zonada qaçaqlara qarşı, qoşmalara qarşı mübarizədə onun böyük əməyi olub. Böyüyağa Mirsalayevin həyat və fəaliyyətini qismən də olsa öyrənməyə imkan verən sənədlərə, fotoşəkillərə baxdıqca, onun haqqında olan xatirələri dinlədikcə, gözlərimiz önündə öz əqidəsi uğrunda sona can mübarizə aparan əsil bir insan obrazı canlanır. Lənkəranın yaşlı adamları Böyüyağa Mirsalayevi yaxşı xatırlayır və onun barəsində hörmətlə danışırlar. Böyüyağa o vaxt köhnə xəstəxana vardı, o arada o məhəllədə yaşayırdı. Mən hərdəm atam məni tutardı, işə gedərdim. Piyada gedərdi atam. O vaxtı onun bir tək atdı, furqonu vardı, iki çəkli. Onu görəndə mənim atam düşərdi. Atam mənə hazırlıq görmək istəyərdi ki, küçənin öbürsü tərəfinə keçsin. Böyüyağa əmi, onda böyüklük, böyüyə hürmət, mənim atam ondan yaşlıydı o vaxtı. Ona sədaqətinə görə o küçənin
piyada yolundan keçirdik bu tərəfə mənim atamla görüşürdü. İllər keçdikcə onun dünya görüşü və iş təcrübəsi daha da çoxalır. Sonralar inqilab dalğası Lənkərana da çatır. Və Böyük Əmir Salayev həmin illərdə Lənkəran fəhlə, əskər və kəndli deputatları sovetinin üzvü, qəza komitəsi katibinin köməkçisi işləyir. Bu vaxt o, Zubanda, indiki Lerik rayonu ərazisi və Lənkəranda erməni quldur dəstələrinə qarşı mübarizənin təşkilində böyük rol oynayır. Mirsələr adı demə xatirəsi daim bizim qəlbimizdədir. Bizim kəndimizin bütün cəmaati onun adı ilə fəxr edir. O, demə, işləyən dövrdə çox sadə adam olub. Yosqullara həmişə əl tutub. Azərbaycanda Sovet hakimiyyəti qurulduqdan sonra Böyüyağa təhsilini Moskvadakı Ümumi İttifaq Komünist Bolşeviklər Partiyasının Mərkəzi Komitəsi yanında qəza komitə katibləri hazırlayan məktəbdə davam etdirir. Çox keçmədən o vətənə qayıdır və bir sıra məsul vəzifələrdə çalışaraq özünün təşkilatçılıq bacarığı və şəxsi qabiliyyəti ilə fərqlənir. Yüksək savadam, yüksək təhsilə malik bir adam həmişə də yüksək vəzifələrdə olurdu. Şəxsən Stalinlə görüşübdü, bir mütəxəssis kimi. Belə vəzifəli adamlar lazım idi bu respublikaya. Ona görə mühüm obyektlərə aparıb təyin edirdilər. Lənkəranda çay plantasiyalarının yaradılması, inkişafı, biz də Lənkəran o vaxtda çayla çox məşhur, indi də məşhurdur. Məhz bunun xidməti sayəsində bunlar hamısı olubdur. Bilik və bacarığı, yüksək təşkilatçılıq qabiliyyəti ilə 1923-cü ildə Bakinski Rabochi qəzetinin Lənkəran müxbiri işləyən Böyük Əmir Salayev qəzalarda, müxbirlərimizdən və başqa rubrikalar altında maraqlı yazılar çap etdirir. Böyük Əmir Salayev işlədiyi dövrdə həm də rayon qəzetinin, yəni o dövrdə çıxan Satoluş qəzetinin baş redaktoru idi. Qəzetə rəhbərlik eləyirdi. Lənkəran həqiqətlərini, ümumiyyətlə qəzada baş verən bütün hadisələri eyni ilə cəmaata çatdırardı, oxuculara çatdırarmış. Bütün bu keyfiyyətləri nəzərə alınan Böyük Əmir Salayev 1925-ci ildə Azərbaycan Komünist Partiyasının Qazax rayon komitəsinin katibi təyin olunur. İki il burada işlədikdən sonra o Nuxa, İndiki Şəki rayon komitəsinin birinci katibi olur. Həmin dövrdə Moskvada partiya iclası yığıncaq olur. Azərbaycandan nümayəndə heyəti çağırılır. O cümlədən Mirsalayev Böyükağanı Moskvaya dəvət edirlər. Həmin yığıncaqda Azərbaycan adından Mirsalayev Böyükağa çıxış edir. Orada çıxış edəndə Stalin bunu tanıyır. Tanıyan deyə görür ki, bu dərin savadlı, bu elə-belə adam. O dövrdə yoxdur ya savadlı adam. Bu, Stalin bununla maraqlanır. ...1925-ci ildə Zaqafqaziya Mərkəzi İcraiyyə Komitəsinin və Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin üzvü seçilən Mirsalayev, 1927-ci ildə Ümumittifaq Komünist Bolşeviklər Partiyasının 15-ci qurultayında fəal iştirakına görə Azər İttifaqın İdarə Heyətinin sədri təyin olunur. O, bu təşkilatın fəaliyyətində də ciddi dönüş yaradır və təvazikarlığı, sadəliyi, mənəvi saflığı ilə rəhbərlik elədiyi kollektivin qəlbində dərin iz buraxır. Bizim kəndim bir neçə çarvadarı gedib Lənkəranın Astara gedən yola çıxanda görürlər, BGQ də o tərəfdən gəlir bunların qabağına. BGQ bunları görən kimi atdan düşür. Bunlarla bir-bir görüşür. Deyir, siz də minir atlarınızı, mən də minirəm atıma. Qayda gedək Lüvasarda, oturarıq, söhbət eləyir. Burada şəhərdə vaca gəlməz. Onlarla gəlir, qayıdır, gəlir Lüvasarda bir saat, iki saat nə qədər oturur, yeyib, içirlər, zad eləyir, söhbət eləyir. Belə mehriban adam olub. Behriyan mehriban, belə sadəli adam olub. Həm də xeyrxar adam olub.
Böyağı Mirsalayev 30-cu illərdə Lənkərana qayıdıb Dairə İcraiyyə Komitəsinin sədri, sonrasa Şəhər Partiya Təşkilatının birinci katibi olur. Bu dəfə o, öz fəaliyyətini bölgədə yeni quruculuq işlərinə yönəldir. Burada Partiya Komitəsinin katibi işləyəndə Böyağı Mirsalayev demək olar ki, bütün qüvvə və bacarığını o necə deyirlər, bu zonanın təsərrüfatın inkişafına, bir də xalqın güzəranı yaxşılaşdırmasına sərf edir. Xüsusilə çayçılığın bərpa edilməsində, o vaxt onun dövründə çay sahaları, deməli 33-cü ildə Kirov savxozu, 34-cü ildə Avrora savxozu yaradılıb. Sonra başqa kolxozlarda çay sahaları yaradılıb. Həm sənayenin inkişaf edilməsində, həm kənd təsərrüfatının inkişaf edilməsində Mirsalayevin böyük əməyi olub. Çalışdığı bütün sahələrdə öz fədakarlığı ilə seçilən Böyağı Mirsalayev, Lənkəranda ilk sənaye müəssisələrinin işə salınması, çay, sitrus bitkilərinin daha geniş ərazidə əkilməsində mühüm rol oynayır. Lənkəran, deməli, Qəzar Rayon Parti Komitəsinin birinci katibi işləyib. Bu ərazidən, bu zonadan SSR-i Ali Sovetinə seçilən ilk deputat olub. Millətlər Sovetinə seçilən ilk deputat olub. Onun xatirəsi, onun deməli sevənlərin qəlbində yaşayır, bizim ağsaqqalların qəlbində yaşayır, ziyalıların qəlbində yaşayır. Burada işlədiyi dövrdə o öz prinsipiallığı, təşkilatçılıq bacarığı ilə fərqlənir. Böyüklüyünü o öz əməli ilə, öz təhsili ilə, öz savadı ilə çox gözəl o insan idi. Namazını qılırdı, ibadətini eləyirdi. Böyağı Mirsalayev həm də gözəl ailə başçısı idi. O 4 qız və 1 oğul atası idi. Əfsanəvi qəhrəman Həzə Aslanovla yaxın qohumluq əlaqəsi olan Böyağı Mirsalayev onunla tez-tez görüşər, həm söhbət olardı. Məşhur generalımız iki dəfə Sovet İttifaqı qəhrəmanı Həzə Aslanovla bu bacana olublar. Məsələ burasındadır ki, bütün fəaliyyəti boyu sənədlərlə tanış olanda görürsən ki, bunun, bu şəxsiyyətin fəaliyyətində zərrəcə qüsur yoxdur. Bunun demək yüksək səviyyədə inkişafı əlbəttə NKVD-də işləyən ermənilərin xoşuna gəlmədi. Ona görə yuxarıdan tapşırıq verdilər ki, bunun haqqında sənədlər toplanılsın və nəsli araşdırılsın. Nəsli araşdırıblar, görüblər ki, doğrudan da bu yaxşı nəsildəndir, bu, bunlara sərf eləməyib. 1931-1933-cü illərdə Böyağı Mirsalayev Ümumittifaq Kommunist Bolşeviklər Partiyasının Zaqafqaziya Komitəsinin məsul təlimatçısı və bölmə müdürü vəzifəsinə təyin olunur. Bakıdan qayıdandan sonra bu vəzifədə olur, Moskvada işləyir. Atası bu Qaraçuvada evzad alır, orada böyük bir bağ salır, yaşayır, ailəsinə yaxşı olur. Gəlib 22 kilometrədən o İndi Piran kəndi, onda körpü yoxdur, zədi. O çaydan keçəndə onu sel aparır, bəfat edir. Bəfat edəndə bölgəyə xəbər verirlər ki, bəz atın belə bəfat edib. Bölgə dərhal səməliyyətlə həmin gün gəlir, meydi dəfin edir, götürür. Dəfin edəndən sonra gedir, Stalinə deyir ki, biz, mənim ailəm burada başsız qaldı. Atam vəfat edib, ailəm başsızdır, mənə şərait yaradın, mən işləmək üçün Azərbaycana gedim, ailəm başsız qalmasın. Stalin onu göndərir Mircəvər Baqirovun sərəncamına. Mircəvər Baqirov da Stalinlə razılaşır ki, bunu göndərir o zonaya, Lənkərana. Zonanın adamıdır, bilir, ona göndərir. Ona tapşırır, həm partiyada təmizlik aparırlar, həm də banditizmin ləğvi ilə sənə bu vəzifəni tapşırdım.
30-cu illərdə Azərbaycan kəndinin sosial strukturunda, iqtisadi həyatında baş verən dəyişikliklər, mərkəzin tələbi ilə həyata keçirilən kollektivləşdirmə, sənayiləşmə siyasəti kəndlilərin tamamilə müflisləşməsinə və ayrı-ayrı yerlərdə kütləvi aclığın yaranmasına səbəb oldu. Kollektivləşmənin sürətləndirilməsi tendensiyası Stalin və onun ətrafının mövqeyini əks etdirirdi. İqtisadi məcburiyyət və zorakılıq metodlarının tətbiqi, kolxoz və savxozların hər cür təsərrüfat müstəqilliyinin aradan qaldırılması ölkədə kənd təsərrüfatına böyük ziyan vurdu. Böyükağa Mirsalayev həmişə xalq arasında olduğuna görə, o bu islahatlara vətəndaşların münasibətini də bilirdi. Böyükağa Mirsalayevlə işləmiş Əli Məhəmməd Məlikov xatirələrində danışardı ki, mən həmən dövrdə Lənkəran Komsomol Komitəsinin katibi işləyirdim. Mirzəfər Bağırov 1936-cı ilin noyabr ayında Lənkərana gəlmişdi və onun Böyükağa Mirsalayev ilə təsərrüfatları gəzib, cəmatla görüşüb söhbət etdilər. Böyükağa Mirsalayev Mirzəfər Bağırovu nahara dəvət elədi. Mirzəfər Bağırov bildirdi ki, mən Lerişə gedirəm, qaydanda isti suda sizin qonağınız olacağım. İsti suda qonaqlıq da təşkil eləmişdilər, amma Mirzəfər Bağırov oradan birbaşa Bakıya getdi. Amma bir neçə gündən sonra Böyükağa Mirsalayevi həbs etdilər. 1936-cı ilin 15 noyabrında repressiyaya məruz qalan Böyükağa Mirsalayevin sonrakı taleyi Milli Təhlükəsizlik Nazirliyinin verdiyi araçlardan aydın olur. Milli Təhlükəsizlik Nazirliyinin arxivində PR25045 nömrəli arxiv cinayət işində göstərilir. 15 sentyabr 1936-cı ildə Bakı şəhəri 225-ci kvartal mənzil 36-da yaşayan Böyükağa Mirsalayev Xalq Daxili İşlər Komitəsi tərəfindən həbs edilib. Vətəndaş Mirsalayev ittiham edilmişdi ona görə ki, əks inqilabçı, millətçi təşkilatın üzvü olmuş, milli hisslərin təbliğində iştirak etmişdi. Boynunuza alın ki, saxta arayışlar düzəldib, özünüzü partiyanın üzü kimi göstərmisiniz. Vəzifədə olarkən, yaxın qohum əqrabanı yaxşı işlərə düzəltmişsiniz. Dövrə dibidə sovetlərin 35 nəfərini güllələyib, silahlarını ələ keçirmisiniz? Böhtandır. Elə isə, Həmid Rəhmanlının izahatına nə deyirsiniz? Burada yazılıb ki, siz Sovet hökumətinin düşmənlərini silahlandırmısınız. Hamısı böhtandır. Əlimizdə olan tutarlı sənədlərə görə, siz həbs olunduğunuz günədək gizli əks inqilabı təşkilatının fəal üzvlərindən olmuşsunuz. Bunu düz 32 nəfər öz izahatında təsdiq edir. Mən yenə də deyirəm, mən heç bir əks inqilab təşkilatının üzvü olmamışam. Yalandır, böhtandır. Yaxşı olar ki, siz əməllərinizi götür-qoy eləyib, istintaqa doğru düzgün ifadə verəsiniz. Mən heç bir əks inqilab təşkilatının üzvü olmamışam. Yalan danışırsınız. Bəs, Səməd Həkimovun izahatına nə deyirsiniz? Böhtandır. O da burada qeyd edir ki, Lənkəranda qiyamçı təşkilatın təşkilatçısı siz olmuşsunuz. Yalandır, böhtandır. Stalinizmin tüğyan elədiyi o illərdə təkcə millətçi sözü kifayət eləyirdi ki, onlarca günahsız insan xalq düşməni damğası ilə gedər-gəlməzə göndərilsin. 1937-ci ilin qışı qarlı, çovğunlu keçirdi. Xalq Daxili İşlər Komissarlığının bumbuz təcridxanalarındakı müstəntiqlər Zaxaryan, Sumbatov, Gerasimov, Qriqaryan, Qalstyan və Barşovlar, ifadəsi alınan insanlarsa Böyükağa Mirsalayev, Həmid Sultanov, Sultan Məcid Əfəndiyev,
Dadaş Bünyadzadə, Ruhullah Axundov, Qəzənfər Musabəyov və digər azərbaycanlılar idi. Böyükağa Mirsalayev ilə işləmiş Lənkəran Komsomol Komitəsinin birinci katibi Əl-Məmməd Məlikov belə bir əhvalat danışdı. Dedi ki, Böyükağa Mirsalayev tutulandan sonra məni də üzləşdirməyə aparmışdılar. Və mən Böyükağa Mirsalayev ilə görüşəndə o mənə bildirdi ki, sən hələ gənsən. Mənim haqqımda nə danışırlarsa, sən razılaş. Çünki sənin gələcəyin var. Mən gördüm ki, Böyükağa Mirsalayevin dırnaqlarını çıxardıblar. Ona çox əzab veriblər. Və mən çox təəssüf hissi keçirdim. Və mən mən bildirdim ki, Böyükağa Mirsalayevin heç bir təqsiri yoxdur. O ancaq xalq üçün işləyib, vətən üçün işləyib. Amma mən həqiqəti danışdığıma görə mənə 10 il həbs cəzası kəsdilər. O dövrdə Azərbaycanın deməli o dövlət təhlükəsiz orqanlarında ermənilər öz yerini tutmuşdu. Siz təsəvvür edirsiniz ki, Lerikdə Azərbaycanda ən tanınmış üləmalar da o dövrdə həbs olunur. Ən tanınmış ziyalılar da o dövrdə həbs olunur. Böyükağa Mirsalayevin həbsindən sonra onun ailəsinin ağır günləri başlayır. Bu ailəyə qarşı təqib və təzyiqlər günbəgün artır. Oturun. Deməli belə. Buradakı izahatınızdan aydın olur ki, siz 1932-ci ildən Əks İnqilabçı Qiyamçı Təşkilatın fəal üzvlərindən olmuşsunuz. 10 nəfəri şəxsən özünüz bu təşkilata qəbul eləmişsiniz. Sovet hökuməti əleyhinə təbliğat işləri aparmışsınız. Ona görə də bütün dediklərinizi öz imzanızla təsdiq eləməlisiniz. Heç vaxt mən bu ittihamları qəbul etmirəm. Yalandır, böhtandır. Arxiv sənədlərindən aydın olur ki, axırıncı sorğuda Böyükağa Mirsalayevin imzası yoxdur. Daha doğrusu bu sənəd müstəntiqin özü tərəfindən hazırlanıb. Əslində bu, açıq-aşkar ona qarşı əvvəlcədən hazırlanan böhtan və fitnəkarlıq idi. O vaxtı Milli Azərbaycan demək özəyinin iştirakçısı kimi adamları çox tez şəhərləyirdilər. NKVD-də işləyən Markanyanlar, NKVD-də işləyən Subatov Topuridzilər, Yemelyanovlar, demək olar ki, Azərbaycan xalqının bir nömrəli düşmanları. Və onu da sizə xatırladım ki, arxiv sənədləri və KGB-nin indiki Milli Təhlükəsizlik Nazirliyində saxlanan sənədlərin 98% əməkdaşlar, şöbə müdürləri, vəzifə sahibləri, ermənilər idi, ruslar idi. Arxiv sənədlərində Böyükağa Mirsalayevə güllələnmə hökmü çıxarıldığı və həmin qərarın 1938-ci ilin yanvarın 8-də icra olunduğu göstərilir. Bu vaxtki siyasi quruluşda onun mühüm fikirləri olmuşdur. Ona görə də o Mirzəfər Baqirovun xoşuna gəlmirdi onun bu
hərəkətləri müstəqil, idarəçilik, cənub zonasında, istər qərb zonasında. Ona görə də o bir növ həmin demək, insanların qurbanına çevrildi. Həyat yoldaşı Qıstaman Mirsalayevaya Mirsalayev familiyasından imtina et, təqiblərdən canını qutar deyilsə də, o bunu öz şərəf və ləyaqətinə sığışdırmır və 10 il müddətinə azadlıqdan məhrum edilir. 9 aprel 1938-ci ildə uzaq Sibirə sürgün edilir. Bu illər ərzində Sibirin soyuq və sazağından çox, övladlarının taleyi, yaşadığı ağrı acılar və vətən həsrəti onun qəlbini göynədir. 1946-cı ildə Qıstamam xanım Azərbaycana qayıtsa da, cəmi bir il sonra dünyasını dəyişir. Stalin dünyasını dəyişəndən sonra Beriyada həbs olundu. Eyni zamanda o həbs gəldi. Bir cəfərin özünə də çatdı. Və məhkəmədən yüzlərlə şahidlər ağlaşıb gəlib, yaralarını göstəriblər, döyülməyini, necə dəli olub, atasını necə güllələyiblər. Və orada axırda söz veriblər. Bir cəfər Bağırovun özünə söz verdi ki, bəs son sözümü de. Bu durub deyib ki, burada qərar çıxarılacaq şübhəsiz ki, mən güllələnməliyəm, asılmalıyam. Mən bunun heç birinə razı deyiləm. Mən bu namərdlərə göstərib erməniləri, Markaryanı, Melkomyanı, Sumbatov, Topuruzeni, Barşovu, Yemelyanovu göstərib deyib ki, bax bu namərdlərə inanmışam. Bu inamla 29 min Azərbaycan ziyalısını güllələtmişəm, məhv eləmişəm. Məni nə asmaq, nə güllələmək düzgün deyil. Məni 4 parçalamalısın, 4 bölünməliyəm. ...1956-cı ildə bilirsiniz, represiya uğranlar haqqında SSRİ, deməli, baş prokurorluğu, o 1936-cı ildə onlar haqqında çıxarılan qərarları hamısı ləğv edildi, onlara bəraət verildi və yenə demək istəyirəm ki, həqiqət aşkar olundu ki, sözün əsl mənasında bunlar nağ tutulublar, bunlar xalq adamı olublar, xalq istəyən adam olub, xalq üçün çalışan adam olub və onlar... Ölübləsə də onların izi qalıb, onların hərəkətləri qalıb, onların işi qalıb. Yəni nə? Yəni bu saat Lənkəranda konserv zavodu var, onun yadigarıdır. Böyəğanın yadigarıdır. Bu saat düzdür, kolxoz savxozlar ləğv olunub, lakin o qəsəbə ki var, o vaxtı yaradılıb, Avrora qəsəbəsi, Hirgan qəsəbəsi deyindi. Bunlar qalıblar, bunlar hamısı onların zəhmətləridir, onların izləridir. Böyüyağa Mirsalayev və ailəsi gec də olsa bəraət aldı. Onun ölkəmizin inkişafı üçün gördüyü işlər və bu yolda hər cür əzab-əziyyətə dözməsi qədir bilən xalqımız tərəfindən heç vaxt unudulmayacaq. Cəmaat ondan da razı idi, məktəblər də razı idi, mədəniyyət də razı idi, səhiyyə də razı idi. Nəyə görə? İş görübdü ki, onun nüfuzu qazanılıb da, hörməti qazanıb. O dəmir yol körpüsü var, onun vaxtında qoyulub. Ona görə haq həməşə qalib gəlir. Qədim tarixə malik yurdumuz neçə-neçə ölməz şəxsiyyətlər yetişdirib. Belə insanları yada saldıqca keçmişimizlə öyünür, gələcəyə daha mətin addımlarla irəliyirik. Bu yolda babalarımızın ruhu sanki yolumuza çıraq kimi işıq salır. Əslində bizlər kimlərinsə yolunun davamı kimi o yollardan keçib gəlmişik və bizdən sonra da kimlərsə o yollardan keçib gedəcək.
bizim ömrümüzün davamı kimi özü gələcəyəm.